Keçmiş məcburi köçkünlərin yurtlarına qaytarılması gecikir, çünki Azərbaycan minalarla çirklənən ölkələr arasında ilk beşlikdə dayanır. Bu fikirləri Prezidentin xüsusi tapşırıqlar üzrə nümayəndəsi Elçin Əmirbəyev minaların ətraf mühitə təsirinin azaldılması, təhlükəsiz və yaşıl gələcək üçün resursların səfərbər olunması mövzusunda həsr edilən 3-cü beynəlxalq mina təmizləmə konfransında deyib. Ermənistanın mina terroruna diqqət çəkən xüsusi nümayəndə mina xəritələri ilə bağlı vəziyyəti də açıqlayıb. İzləyək. 20 min keçmiş məcburi köçkün bu ilin sonuna kimi öz yurtlarına köçürüləcək. Ümumilikdə 9 şəhər yenidən qurulacaq. 2021-ci ildən bəri təxminən 7 milyard ABŞ dolları bərpa və yenidən qurma işlərinə yatırılıb. Bunu Prezidentin xüsusi tapşırıqlar üzrə nümayəndəsi Elçin Əmirbəyov dedi. Bildirdi ki, ümumilikdə 800 minə yaxın keçmiş məcburi köçkünün öz yurtlarına qayıtması üçün işlər sürətlə davam edir. Ermənistanın mina terroruna diqqət çəkən Prezidentin xüsusi tapşırıqlar üzrə nümayəndəsi bildirdi ki, Ermənistanın mina xəritələrini verməkdən imtinası vəziyyəti çətinləşdirir. Beynəlxalq ictimaiyyət bu əsas problemlərdən biri olan o mina probleminin deməli aradan qaldırılmasında öz lazımi diqqəti yetirir. Sizə verilmiş məlumatlar bizim Mina Təmizləmə Agentliyi və digər dövlət qurumlarımız tərəfindən o qədər də nəzərə alınmır. Ona görə ki, onların o qeyri-dəqiqliyi onları yararsız eləyir. Amma buna baxmayaraq, mənə gəlir ki, sırf humanitar və mənəvi borclarıdır ki, deməli bu məlumatları əldə olunan, onlarda olan məlumatlarla bizdən bölüşdürlər. İşğaldan azad olunmuş 4 kənddə də mina təmizləmə əməliyyatlarına başlanılıb. Artıq Qazaxın işğaldan azad olunan 4 kəndində də mina təmizləmə əməliyyatlarına başlanılıb. Həm maşınlar, həm mina təmizləyən heyvanlar, bunlar mina təmizləmə fəaliyyətinin köməkçi alətləridir, köməkçi vasitələridir. Sözsüz ki, müəyyən hallarda bunlar bizim işimizi sürətləndirir, amma hamıda belə bir yanlış təsəvvür var ki, maşın buradan keçdi, maşın təmizlədi, bura təmizdi və yaxud da it buradan keçdi, bura təmizdi. Bu biraz yanlış yanaşmadır. Həm maşınlar, həm deməli, mina təmizləyən heyvanlar mina təmizləmə fəaliyyətini sürətləndirən, bizə kömək edən COP29-un sədri kimi Azərbaycan hesab edir ki, ölkələr qlobal miqyasda ən aktual olan iki məsələni minalardan təmizləmə və iqlim dəyişkənliyini birləşdirməlidir. Bunu isə Prezident Administrasiyasının Xarici Siyasət Məsələləri Şöbəsinin müdir müavini İdarələr Arası Mərkəzin Katibliyinin rəhbəri Nüsrət Süleymanov dedi. Bildirdi ki, humanitar mina təmizləmə sayəsində təcrübə toplayan və qazanmaqda davam edən ölkələr də oxşar problemlərin həllinə çalışır. Bu bilik və bacarıqların əldə olunması üçün maliyyə resursları lazımdır. Milliyyətindən asılı olmayaraq, demək olar ki, hər gün insanlar minalardan və partlayıcı qurğulardan ölür deyə Nüsrət Süleymanov vurğuladı. Qeyd edək ki, Bakıda keçirilən minaların ətraf mühitə təsirinin azaldılması, təhlükəsiz və yaşıl gələcək üçün resursların səfərbər olunması mövzusuna həsr olunan 3-cü beynəlxalq mina təmizləmə konfransının yekunlarına dair bəyannamə qəbul edildi. Günəş Rızayeva, Bəkir Əşimov, Fidan Səfər, Space Xəbər.